Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Aprel ayının 12-sində Kosmonavtika günündə xoş gördük sizləri. 1961-ci ildə Sovet İttifaqında ilk dəfə olaraq Yuri Gagarin kosmosa uçdu. O gündən keçən 60 ilə yaxın bir müddət ərzində insanlıq kosmos haqqında çox bilgilər əldə elədi. Bugün Tivi kəndində hava o qədər də yaxşı deyil, bulud daşır, hərdən günəş 5-10 dəqiqə yüzünü göstərir. Yenə günəş buludların arxasında gizlənir. Ancaq yağış yağmadı bugün. Aprel ayı çox yağıntılı geçdi, həm də soyuq. Ayhanla yenə gəlmişik bağımıza. Havanın soyuq olmasına baxmayaraq bağımızda bu xeyli inkişaf eləyib. Ayhan yenə yoncadan yığıb yemək istəyir, bu dəfə duzu yoxdur. Ayhan gəlmişkən yenə bağımızın yamacına yamaçda yaxşı mərə tüyü də olur. Yəqin ki, sən birinci dəfə də eşidirsən. Mərə tüyüt, mərə çavış, bəzi yerlərdə qulançarı deyirlər. Yenə görək yamaçda varsa, onlardan yığaq, mən də onlardan bildiklərim, bilgiləri izləyicilərimizlə paylaşaq. Gəl gedək. Gör, harada çölçüsü yoxdur, oradan yen. Qulançar mərəsüyü dadı, keçən əsrin 60-65-ci illərdə Elmlər Akademiyasının çıxardığı məqalələrdə quş üzümü kimi gedirmiş. Bundan sonra düzələş edilib, Naxçıvan Muxtar Respublikasında mərə çavış, mərəsüyü dadlanır, Gəncə Qazax, Şəki, Zaqatala, Dava bölgələrdə qulançar adlanır. Azərbaycanda 9 növü var. Əvvəl 6 növü olduğunu güman eləyirdilər. Biz də mərə süyüt, mərə çavışı iki yeri ayırırıq. Dəli mərə süyüt, mədəni mərə süyüt. Biri-birindən görkəminə görə fərqlənir. Dadlarının o qədər də fərq yoxdur. Daha mədəni olan qırmızımtıl rəngli olur. İndi görsənsə onlardan həm yığarıq, həm də çəkib sizlərlə paylaşarıq. Görsənmi, Rayhan? Ancaq burada keçənəldən qalmış kolu var. Ondan təxmin edirik ki, buralardadır. Çıxıb da Ayhan gəl bura qır. Gəl yaxına sən dər. Tərkibində mangan var, kalium, natrium, elə rəngi də manganın olduğunu göstərir. Bu yerdən çıxmış qırmızımtıl qulançarları görmürsən, çıx yuxarı, fərqli otdur, otun arasından və ollardır, dər. Kökündən bas qırılsın, böyrə bas, bir dənəsi də bu yanındadır. Harada olduğun keçmiş kollardan tapıram. Niyə qırdın attın? Bir dənəsi də buradadır, bax. Ver mənə. Bunlardan axtar yığır. Necə yeyilməz? Bunu yağda qızardırsan, yağ, mərə söyüd, soğan. Ondan sonra bəzən yumurta da vururuq. Çox ləzzətli olur. Rənginin belə olması manganın zəngin olmasındandır. Tərkibində natrium var, kalium var. Latınca adı asparagusdur. Biraz çətin tələffüz olunur. Fransızca adı farmakope, yəni dərman düzəltmək kimi farmakologiyadan gəlir adı. Bu yamaçlar doludur. İndi Ayhanla gedək. Mən bir-bir göstərim o dərsin. Ayhan, bax, bir dənəsi də oradadır. Siz yeyilə bilir. Niyə yeyilmiş ki? Siz də yemək olur, pişmiş də. Yox. Mən ən çox suda qaynadıb tuzlamasını sevirəm. Yağda qızardanda biraz iştahımı körlüyür, çünki çox qidalılığı var. Tərkibində A vitaminləri çoxdur.
Ağacından attım. Ağacı olması onun tercihinde olan minerallardan ileri gelir. Elementlerden ileri gelir. Eğer əssək, köpləyəcək. Bu natriumun olmasına sübut edir. Kalium var. Yerim kar. Yenə aşağı yamazacaq. Biraz çətin yerdədir. Kölköz arasında olur. Düzəngah yerdə bitməz. Əsasən quzey qisimlərdə qüvvətli torpaq olan yerlərdə olur. Bu yamaçlarda da sürüntü çoxdur. Buna görə də burada var. Hər il ilk dəfə olaraq yenib buradan axtarıram. Yen. Torpaq yaxşıdır. Elə dığırlanıb çaya qədər getmə. Bax, orada gözdə gəlirəm. Burada dolu da Ayxan gəl. Sən yıx. Yadından çıxmaz bu bitkilər? Görürsən bir dənə sayaq onun qabağındadır. Yerdən çıxanda ilk 15 gün müddətində dərəndə yumuşaq olur. Qızardıq yemək olur. Bəzən qutabını deyirik. Ancaq ondan sonraki dövrdə möhkəmləşir. Gilə meyvələri olur, onlardan da istifadə olur dəmləmələrində. Sidik qovucudur. Bir dənə stayaq onun qabağında. Tərkibində karotinoidlər var. Başqa bitkilərdə o qədər olmur o maddələr. Antikanserogendir. 85 mg-a qədər olur tərkibində. Ayhan, sən kolların dibini tam axtar. Heç olmasa bir sıxma yığaq aparaq. Pişirək, duzlayaq, yeyək. Görmədi, gəldiyimiz yerlərdə doludur. Dəli mərə tüyüddə birə nazik olur. Rəhləri solğun, sarımtıl. Burada bir dənəsi var. Bunlar dəli mərə tüyüddü. Rəngi biraz azımıntıldır, azımsıldır. Ancaq bizə mədənləri lazımdır. Onlar həm yoğun olurlar. Tez yığıb dəstək tuta bilərik. TV çayından o tərəfdə, o qisimlərdə heç yoxdurlar. Ancaq bu quzey qisimlərdə olur. Bir həftədən sonra daha çox çıxacaqlar. Hələ indi azdır. Gəyik! Yamaçda bənövşələr də var. Ayhan öz aləmindədir. Güya tanıyır, gedib o tərəfdən yığacaq. Ancaq bilmir ki, mərə çöyüklərin əsas çıxdığı yer bu yamaçdır. Hələ balacadırlar, torpağın altından yeni çıxırlar. Yarğan da aşınıb, üstlərinə torpaq gəlib. Bir həftəyə 10 günə torpaq qatını qaldırıb çıxacaqlar. Bunlar balacadır. Yarpaqlar örtdüyünə görə başları az çıxıb. Əslində, biraz tezlərirəm. Böyük olmalıdır, heç olmasa bir qarış olsun. Ancaq gəlmişəm, əl boş döməmək üçün yığacam. Bu qədər olsalar bəs eləyər. Çox dibdən də qırmaq olmaz, çünki gövdəsi tez qartlaşır. Bir dənəsi də burada. Tam bir dərman fabrikasıdır. Kim sağlam olmaq istəyirsə, yaz vaxtında heç olmasa 2-3 dəfə yıxsın və yaxud alıb yesin. Sağ olun, hörmətli izləyicilər.
Bir iki sıxma yığıb gedəcəm evdə pişirək, həmən də yiyəcəm. Artıq gözləməyəcəm ki, axşam olsun, yoxsa yemək vaxtına düşsün. Salamat qalın. Ancaq mənə çağırışdan yeməyi də unutmayın.